Bir neçə dəqiqə sonra Milli Məclisin növbəti plenar iclası başlayacaq. İclasda Şuşanın Azərbaycanın mədəniyyət paytaxtı elan olunması ilə bağlı qanun layihəsi müzakirəyə çıxarılacaq. Qeyd edim ki, qanun layihəsi ötən gün Milli Məclisin 4 komitəsinin iclasında müzakirə olunub və Milli Məclisin plenar iclasına tövsiyə edilib. Qanun layihəsində Şuşa şəhərinin ərazisində abidələrin tarixi memarlıq və bədii estetik görkəminin dəyişdirilməsi, abidələrin uçurulması və ya onlar üçün təhlükə yarada biləcək hər hansı fəaliyyətin həyata keçirilməsi qadağan edilir. Şuşa şəhərinin inzibati sərhədləri daxilində Şuşa şəhər dövlət qoruğu yaradılır. Şuşa şəhəri dövlət qoruğunun xüsusi nümayəndəliyi nəzdində yaradılacaq publik hüquqi şəxs tərəfindən idarə edilməsi nəzərdə tutulur. Xatırladım ki, artıq bir neçə dəqiqədən sonra Milli Məclisin növbəti iclası başlayacaq və iclasda Şuşa şəhərinin Azərbaycanın mədəniyyət paytaxtı elan olunması ilə bağlı qanun layihəsi müzakirəyə çıxarılacaq. Müzakirələrlə bağlı növbəti buraxılışlarda sizə ətraflı məlumat verəcəyik. Realı izləməkdə davam edin.